Koronavirusun Avropada yeniden artmasıyla bir çox ölkələrdə yeniden sert tedbirler görülməyə başlanıb. Biqaz azxəbər.com-a istinadən xəbər verir ki, Fransada COVID-19 daşıyıcılarının sayı yeniden artdıqdan sonra ölkədə yeni qadağalar qoyulub. Edilən açıqlamada deyilib ki, saat 20:00-dan sonra spirtli içkilərin satışı qadağa edilib. Barların və gecə klubların isə saat 00:30 ilə 06:00 arasında bağlanmasına qərar verilib. Fransanın Səhiyyə Nazirliyi tərəfindən verilən açıqlamada ölkə ərazisində son 24 saatda 6158 yeni koronavirus daşıyıcısının tespit olunduğu bildirilib. Onlardan 34 nəfər virus səbəbindən həyatını itirib. Qeyd edək ki, Fransada bugünə qədər 30950 nəfər həyatını itirib.